Hadisəyə yarasan xidmət bu dəfə Lənkəran sakinlərinin işini asanlaşdırıb. Artıq 11-ci dəfədir ki, Lənkəran sakinləri səyyar asan xidmətdən istifadə edirlər və bu dəfə Lənkəranda vətəndaşlara fevralın 29-una qədər xidmət göstəriləcək. Artıq bir neçə gündür ki, Lənkəranda səyyar asan xidmət fəaliyyətə başlayıbdır və burada gün ərzində təqribən 200-ə yaxın insan təklif olunan xidmətlərdən yararlanır. Səyyar asan xidmət Lənkəran sakinlərinin işini xeyli asanlaşdırıb. Sakinlər asanlıqla qısa zaman ərzində lazım olan sənədləri əldə edə bilir. Çox rahatçılıqla gəlib şəxsiyyət vəsiqəmizi, bütün sənədlərimizi dəyişdiririk asanlıqla. Neçə müddətdir şəxsiyyət vəsiqəsini dəyişmək istəyirdi. Gəldilər, yəni ki, asanlıq səyyar. İndi müraciət eləmişik, gəlmişik, dəyişirik. Hər şey gözəldir, xidmətdir. Səyyar asan xidmət Ədliyyə Nazirliyi, Daxil İşlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Əmlak Məsələləri Dövlət Komitəsinin ümumilikdə 10 xidmətini təklif edir. Bura əsasən şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumvətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, əmək pensiyalarının təyin edilməsi, notariat fəaliyyəti və digər xidmətlər daxildir. Şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumvətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi və eyni zamanda notariat fəaliyyəti ən çox daha da fəaliyyət təşkil edir və bizim bu günə qədər 3 gündür bizim fəaliyyət göstərir. Bu günə qədər 600-ə yaxın vətəndaş müraciətləri var. Səyyar asan xidmət avtobusları fevralın 29-una qədər Lənkəranla yanaşı Biləcəri, Şirvan, Şəmkir, Xırdalan, Xaçmaz, Göranboy, Göyçay, Qazax, Zaqatala və Biləsuvarda fəaliyyət göstərəcək. Zümrüd İbrahimova, Zaur İsmayılov, ATV Xəbər, Lənkəran.